Rəngli boyadır, yoxsa nə üsulu ilə boyadır? Rəngli boyadır, təşkil edəm. Çəkiblər, sonra çəkiblər.
Rəssamlar yığışmışıq və tədbirimizi açıq elan etmək üçün 8-5 sinif şagirdlərinin təqdimatında Azərbaycan Dövlət Respublikasının dövlət himnini dinləyək. Ooh.
fəaliyyətiylə tarixi minillərlə hesablanan, dünyanın zəfər salnaməsində şanlı səhifələr yazmış, qədim bir xalqın simvolu səviyyəsində yüksəlmişdir. O bugün həyata doğma xalqına sərf edən milli dövlətçiliyin əsasını qoyan dahi lideridir. Azərbaycan xalqı xoşbəxtdir ki, onu Heydər Əliyev kimi müdrik siyasi xadim rəhbərliyib. Bugün qədir bilən hər bir Azərbaycan vətəndaşının qəlbində Ulu Öndərin ölməz işıqlı obrazı yaşayır. Kiraskarlıq missiyası Ulu Öndərin geniş miqyaslı fəaliyyətinin bir mənalı olaraq əsasını təşkil edir. Məhz bu dahi insanın səyi nəticəsində Azərbaycan ölməz müstəqilliyə, inkişafa, tərəqqiyə qədim qoyur. İndi isə tədbirimizi 8 və 9 bir şagirdlərinin ifasında bir mahnı ilə davam etdirəm.
Tarix yalnız böyük şəxsiyyətlərin sayəsində yadda qalır. Azərbaycan xalqının taliyində və taliyə yüklü məsələlərin həllində müstəsna xidmətləri olan şəxsiyyətlər, görkəmli siyasət, dövlət xadimləri çox olmuşdur. Belə dahi şəxsiyyətlərdən biri ölkəmizi idarə edən, milli lid vəzifəsini daşıyan dünya miqyaslı siyasətçi Heydər Əliyevdir. Nadir, təkrarlanmış şəxsiyyət millətin və məmləkətin yeni tarixinin memarı, günü-gündən sələnən çağdaşı Azərbaycanın qurucusu Heydər Əliyev özünün nəhəng fəaliyyəti ilə tarixi yaratmış. Parlaq əməlləri sayəsində nəsillərin yaddaşına həkk olunmuşdur. Azərbaycan xalqı dünyanın tarix kitabına bir çox qüdrətli şəxsiyyətlərin adını qızıl hərflərlə yazdırmışdır. İndi isə 6-cı sinif şagirdlərinin ifasında bir şeiri dinləyin. Sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Ucaların ucasısan, zirvələrin zirvəsisən. Səni kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim ucu tarixində zirvələrin əvəzisən. Tarix boyu ön cəhbədə sən gərdəsən. Hər ilə, hər ayə, hər gün, hər dəm. Tarix boyu meydandasan. Millətimin Sizin kapı yatak, elçiler, üzümler. Koyak kimi sen, düşmesen, koydan sonra güzeller.
Azərbaycan dinamik inkişaf yoluna qədəm qoydu. Bu gün Azərbaycanın sosial-iqtisadi sahədə əldə etdiyi möhtəşəm uğurlar Ulu Öndərin siyasi kursuna sadiqliyinin əyani təsavvürüdür. Azərbaycan tarixi nəinki Avropa, bütün dünyada daha yaxından çatdırılır. Bu da ölkəmizin zəngin mədəniyyətə malik ölkə kimi tanımasına şərait yaradır. Hükmət mızıldanırsınız. Bugün ölkəmizin... Bələcəm, bugün ölkəmizin hüdudlarında illərdə dillər əzbəri olan müasir Azərbaycan Heydər Əliyevin şah əsərinin ifadəsi dövlət reallığını əks etdirən danılmaz bir həqiqətdir. Heydər Əliyevin müstəsna təşkilatçılığı, siyasi uzaqgörənliyi, iti zəkası və qiddi ona seçkizarlığı halq arasında böyük hörmət və şöhrət qazanmışdır. Heydər Əliyev fenomeni xarici dövlətlərin, tanınmış siyasi liderlərin, kütləvi informasiya vasitələrinin diqqət mərkəzində olmuşdur. İndi isə 8 asrın şagirdlərinin təqdimatında bir rəqs nömrəsini izləyək.
gəncliyi bugün 10-20 il əvvəl gənclikdə rastlayanda bütün problemlərdən uzaqdır və gəncliyimizin inkişafı əvvəlki illərlə müqayisədə daha sürətlə inkişaf edir. Gənclərin lider kimi bacarıqlarının üzə çıxarılması və onların dövlət siyasətində yer tutmasına yüksək şəraitin yaradılması məhz Ulu Öndər Heydər Əliyev siyasətinin nəticəsidir. Bəli, kibət düz vurguladın. Bugün biz gənclər üçün istər təhsil, istərsə də idman sahəsində göstərilən diqqət və qayğının nəticələri göz qabağındadır. Hər il onlarla gəncimiz idman sahəsində böyük uğurlara imza atır. Təhsildə böyük müvəffəqiyyətlər əldə olunur. Bütün bunlar Heydər Əliyevin düşünülmüş siyasətinin nəticəsidir. Dəyişdi prezident öz dünyasını. Özü yox olsa da əməli qaldı. Fikri düşünəsi iş görür hələ, əcəl qarşısında hələ ki laldır. Heydər Əliyev böyük müəllim, mükəmməl natib, dahi təbliğatçı idi. Heydər Əliyev danışarkən bütün varlığı, düşüncəsi və daxil inamı ilə danışırdı. Qeyd etmək lazımdır ki, bu qeyri-adi xüsusiyyət ancaq dünyanın görkəmli natib və mütəfəkkirlərinə məxsus olmuşdur. Həqiqətən də bu və ya digər fikrin ideyanın auditoriyaya kütləvi sürətdə çatdırılması üçün natiq yalnız məntiqi informasiya ilə kifayət edilərsə, dinləyicilər yora bilər. Ona görə də natiqlik üçün güclü emosiya, dedişlərinin ürəkdən gəlməsi əsas şərtdir. Bütün bunlar Heydər Əliyevdə özünün əksini tapmışdır. Hər xalq zaman ona inanır, onun uğurlu siyasətinə ümid bəsləyir. İndi səməkdəmizin şagirdlərinin ibarət bir şiir kompozisiyasını dinləyək. Kəskin zəka, iti göz, ayıl baş, aydın fikir, siyasət dünyasında sağlam toxumlar əkir. Baxışlarda sual var, alimdir, yoxsa rəssam, şairdir, yoxsa memar. Memar ilə danışır, kərpizlə daş dilində, heykəl ilə danışır, şux nəğməkar dilində, zirvə ilə qar dilində, budaqla bar dilində, açılardı dilində, elmin dərin qatları, göylərə başvurardı, fikrinin qanadları, torpaqla danışardı, sarı sümbül dilində, Səmənlə danışardı, çiçəklə gül dilində, insanla danışardı, sevən könül dilində. Tanrı ona verəndə, odlu nəfəs də verdi. Sarayları titrədən, görmə qürür səs də verdi. Qanadlanan bir ilham, coşan həvəs də verdi. Qılıncdan kəskin olan, əriti söz də verdi. 120 il sonrasını görməyə göz də verdi. Baxışına qədərdən çaxan şimşək də verdi. Dünyanı dünya boyda duyan ürək də verdi. Həyatın yaddaşından silinməz iz də verdi. Xırda fikirlərə yan, böyük işlərə ustad olu niyyət də verdi. Otdan sudan qorxmayan bir qətiyyət də verdi. Yarat dedi, yaz dedi, uzat dedi, qur dedi. Hər şirə ilahi, ürəkdən uğur dedi. Tanrı kimi tapıntı, mənalı ömürlərə, mənasız keçən ömrə. Yalan dedi, put dedi, ağaz əşli barını, şirin şirin dər dedi. Sinəsi siper oldu, kirpiyi çəpər oldu. Yer üzündə şöhrəti o qədər yüksəldi ki, göy üzündə mələklər alnından öpər oldu. Torpağın qucağında qurmağı, yaratmağı, göylərdə yetdi rəngi, yetdi qatı sevirdi. Həyat onu sevirdi, o həyatı sevirdi. Cavabini sərt Sibirin şaxtasında çürüdən Böyük Əhməd Cavadı gilə-gilə əridən Başımızın üstünə göydən odlar ələyən Müşriqi bir gecədə al qana bələyən Zülmün qan ocağıdır, dağıtdı yuvasını
temizledi ruhunu, değişti havasını. Gülüt çandan korudu, torpağı daştan korudu. O bu milleti, bu halkı korudu. Azerbaycan adlanan bir devleti korudu. O korkmadı, çekinmedi, güvvet aldı bu milletten. Özüne bir heykel koydu qətiyyətdən. Müqəddəs arzularla gözü dolu, qəlbi dolu. Üfüqlərə qovuşdurdu Atatürkdən gələn yolu. Yüz əlləşin, yüz vuruşun, tapa bilməz Atatürkü. Onu minili qoruyacaq, Azərbaycan torpağının Heydər Ata Atatürkü. Bir millət, iki dövlətdir, iki qanat, bir qüdrətdir, iki oğul, bir qeyrətdir. Hər birisi ayrılıqda, bir mərhələ, hər işi birləşəndə qəhrəmanlıq qətiyyətdir. Dərdi varsa dərmanı da var bu millətin. Dərd düşmandan, dərman dostdan, cüzardan gəlir. Onu torpaq yaddaşından ayırmaq çətin. Güvəndiyi hər nə varsa torpaqdan gəlir. Hünərini, təpərini, hirsini verdi. Haqqımızı dananların dərsini verdi. Dünya ona ən möhtəşəm kürsünü verdi. Qoca tarix qarşısında ayaq saxladı. Bu tarixdir. Kim yarattı, kim yaşatdısa. Yaddaş onun, kitab onun, əsər onundur. Gələcəyi qucaqlayan məhəbbət onun, qılımızdan kəskin olan kəsər onundur. Əsrin Heydər tarixidir, cin kimi aydın. İki əsri qucaqladı, içdi nəfəsi. Millətinə yaxından da yaxın olanın, uzaq-uzaq əsrlərdən gələcək səsi. Baxışlardan nur tökülür, çünki durət yağa bilməz. Anaların nə günahı, hər gün dahi doğa bilməz. Mini sevər, biri sevməz. Mini anar, biri anmaz. Haqq bilir ki, ölər ancaq. Haqqı olan, haqqı danmaz. Həqiqətlər xatırlanıb anılanda. Yalan, gerçək, sənin yerin görünəcək. Sənin yerin görünəcək. Tarixin kökündə də, əsrində də. Bu dünyaya təzə gələn neçə-neçə nəsildə də. Hər yüzyılın başında da, hər ilin dörd fəslində də, hər il sən ad günündə, Azərbaycan başdan başa, aşanda çiçək çiçək, sənin yerin görünəcək. Adına Heydər dedi, bu həyatın varını dərdikcə Heydər dedi. O boyatın böyüdü, gündə bir qarı boyda, ona laylay çalanın xoş arzuları boyda. Heydər düha, Heydər qüdrət, o bir qolu, bu bir qolu. Ülviyyətdir Heydər yolu, saadətdir Heydər yolu. O cadır, o şanlıdır, gələcəyim cümanlıdır, sevgim Heydər ünvanlıdır. Haqq əyarlı, gül qoxulu, ülviyyətdir Heydər yolu, saadətdir Heydər yolu. Çox hörmətli həmkarlar, əziz şagirdlərimiz. Əvvəlcə mən hamınızı təbrik edirəm ki, belə gözəl bir tədbir hazırlamışsınız və biz də dəvət eləmişsiniz. Bugün, belə deyək, artıq deyilə biləcək bir çox şeyi bizim şagirdlərimiz dedilər. Sadəcə mənim sizdən istəyim, burada duram bizim balaca balalarımız var. Mən çox istəyirəm ki, sözün həqiqi mənasında bugün niyə görə bura yığışdığımızı, bu tədbirin əhəmiyyətini bizim hər bir şagirdimiz, hər bir məktəbimiz dərindən başa düşsün, dərindən dərk etsin və həqiqətən də bilsinlər ki, biz bugün burada kimin haqqında danışırıq, kimin yubileyini qeyd edirik və bundan sonra bayaq o bizim ən məşhur mahnılarımızdan biri səsləndi burada. Yəni, nə qədər Azərbaycan varsa, o qədər də Heydər Əliyev var. Nə qədər Azərbaycan varsa, o qədər də bizim ümumili liderimiz var. Yəni, bu şairin boşuna yazdığı bir misra deyil. Bu sözün həqiqi mənasında Azərbaycan xalqının, Azərbaycan insanının bir ürək səsidir. Eyni zamanda əziz balalarımız, belə deyək, yəni siz sözün həqiqi mənasında çox şanslı, belə deyək, nəsilsiniz, çox şanslı uşaqlarsınız. Yəni, niyə desəniz? Çünki bugün hansınızdan soruşsa,
ölkənin başqa rəngli bayrağı sınağınıza gəlmir. Düzdürmü? Azərbaycanın bir bayrağı var, gördüyümüz bayraqlı, üç rəngli, ay ulduzlu bayraq. Və bugün bu bayrağın burada dalğalanmasının və bizim inancımız, istəyimiz təbii ki, qətiyyətimizin nəticəsində hər zaman dalğalanacaq bu bayrağın zirvələrə yüksəlməsində və möhkəm durmasında bizim ümumili liderimizin çox böyük rolu var. Yəni burada oturan müəllimlər, eyni zamanda sizin müəllimləriniz, biz sizin yaşlı olanda bizim bayrağımız bu rəngdə olmuyor. Bilirsiniz artıq, məlumatınız var. Tamam fərqli bir bayraq, tamam fərqli bir dövlət, tamam fərqli bir lider. Və hətta indi bayaq baxdığınızdan ürəyimdən bunlar keçdi. Biz üçüncü sinifdə oxuyanda gətirib yaxamıza balaca bir nişan vururdular və biz tanımadığımız, belə deyək, o dövrdə təbii ki, pafosla tanıyırdı, onun Lenin olduğunu bilirdi, ölkəni quran adam olduğunu bilirdi. Amma təbii ki, o bizə doğma deyildi. Təbii ki, biz onu, belə deyək, yəni sevə bilməzdi. Çünki o, ümumili liderimiz kimi bizimlə, bizim dilimizdə danışmırdı. O, bizim kimi, belə deyək, yəni uşaqların arasında olmamışdı. Onun həyatı bizə bu şəkildə onsuz da öyrədilmirdi və biz onu sadəcə quru şəkildə nişan daşıyırdıq, oktyabrat olurduq, pioner olurduq. Amma bugün çox şanslı bir nəslimiz yetişir ki, bugün öz ölkəmizdə, öz müstəqil dövlətimizdə, öz üç rəngli bayrağımızın altında və öz ümumilli liderimizi tanıyırıq, onun həyatını öyrənirik və onun işığında, onun öyrənilməsində belə deyək, fəal şəkildə iştirak edirik. Təbii ki, uşaqlar, yəni həyatımızın elə bir hissəsi, elə bir yer yoxdur ki, orada Heydər Əliyev nasibsiz olmasın. Yəni, istəsəniz sənət sahəsində, istəsəniz ədəbiyyat sahəsində, texnika sahəsində, texnologiya sahəsində, hərbi sahədə, hər bir yerdə biz saatlarla ümumili liderimizin xidmətlərindən, gördüklərindən danışa bilərik. Amma təbii ki, bugünkü tədbirin məqsədi dediyimiz şəkildə bu deyil. Bugün biz yenə də sizlərin yığılan şagirdlərimizin, eyni zamanda burada olmayan şagirdlərimizin ümumili liderimizi dərindən tanımağını istəyirik. Onu həqiqətən tanıyaraq sevməyinizi istəyirik. Yəni, bu insan tanıdığını sevir, tanımadığını sevməz. Yəni, sizə bir adamı, bir, belə deyim, yəni nə qədər dərindən tanısanız, o qədər daha dərindən sevərsiniz, o qədər daha dərindən, belə deyə, duymuş olarsınız. Mən tədbirdə, təşkilində əziyyəti olan şagirdlərimizə xüsusilə təşəkkür edirəm. Müəllimlərimizə çox təşəkkür edirəm. Və indi Dilarə müəllimə dedik, yəni, tədbirin əsas yükünü bizim təcrübəsi müəllimlərimiz çəkiblər. Onlara da gələcək həyatlarında uğurlar arzu edirəm və hamısının təşəkkürünüzü bildirəm. Sağ olun, çox sağ olun. İndi isə 7-ci sinif şagirdlərinin təqdimatında rəqs nömrəsini izləyək. Thank you.
gizlənib kola baxdı. Bölümşə boynunu büküb, həsrətlə yola baxdı. Əzizim haq səsidir, xalqımın haq səsidir. Novruzgülü və nərciz baharın müjdəsidir. Qar çiçəyi qar altda, qar getməmiş boya atır. Ağca göntələri ilə bahara ovqat qatır. Azərbaycan öz gözəl təbiəti ilə həmişə diqqət çəkir. Gözəlliklər diyarı adlandırılır. Gözəlliklər diyarı adlandırılır. Bu gün ölkənin hər yerinə Azərbaycana günlər çiçəklər gətirilir. Vətənimiz gündən günə gözəlləşir. Amma bizim həsrətində olduğumuz bir gün var. Adına xarı bülbül deyirlər. Amma xarı bülbül çiçəklərin arasında yoxdur. Biz inanırıq ki, xarı bülbülü Qarabağda, Şuşada öz əllərimizlə verəcəyik. Xarı bülbül sarı bülbülə qovuşacaq. Üzrəncli bayrağımız Şuşada dalgalanacaq. Şuşan şuşalından sonra bir neçə bahardır ki, xarı bülbülü Şamaxıda, Qafda, Altı ağacı görənlər olur. Yəqin ki, xarı bülbül həsrətliyə, əsirliyə dözməyərək öz dolmalarını axtarır. Qar sinif şagirdlərinin Norbert Baxşıyevin təqdimatında rəqs nömrəsi izləyir.